Sual verilir ki, mənim doğulub böyüdüyüm ev Şamaxıdadır və mənə bağışlanmış evdir. Özüm isə 32 ildir Bakıda yaşayıram. Mən Şamaxıda olarkən səfər qılmalıyam, yoxsa necə? Yəni, bu barədə müasir məsələ olduğuna görə müasir alimlərin fətvaları var bu məsələdə. Yəni, iki şəhərdə evi olan kimsə. İki şəhərdə evi olan kimsə. Alimlər buyururlar ki, bu kimsə hər iki şəhərdə namazlarını tam qılır. Muqim olaraq qılır. Muqim olaraq qılır, namazlarını tam qılır. Nə qısaltmır, nə də namazlarını cəm etmir. Sadəcə yol əsnasında namazlarını cəm edə və qısalda bilər. Bu kimsə kimdir? Hər iki şəhərdə evi olan kimsə. Yəni, buna dəlil gətirirlər ki, Osman radiyallahu anhu Mədinədə yaşayırdı. Möminlərin əmri idi, xəlifə idi. Mədinədə yaşayırdı və onun bir ailəsi də Məkkədə idi. Və o Məkkəyə gəldiyi zaman namazlarını bütöv qılırdı. Baxın, Məkkəyə gəldiyi zaman namazlarını bütöv qılırdı və alimlər bunu dəlil olaraq gətirirlər ki, iki şəhərdə evi olan kimsə namazlarını tam qılır. Sadəcə yol əsnasında gedib gəldiyi zaman müsafir sayılır.